Esselamu Aleyküm dostlar, hoş gördük sizleri. Bugün sizlerle yeni bir videoda karşılaşırız. Bizim bugünkü videomuz Elşad Mir'in bir iddiasına cevap olacak. Hatırlıyorsanızsa biz geçen videomuzda Elşad Mir'in hatalarını beyan etmiştik ve onun bir iddiasına da cevap vermiştik. Gelin Elşad Mir'in bugünkü iddiasını izleyək, ondan sonra videoya devam ederiz. Deyə bilmərik. Falçı yanına gedən insanlar da özlərini belə müdafiə edirlər ki, bu cadu Quranda öz əksini tapmış bir şeydir. Xeyr, Quranda cadu yoxdur. Yəni bu əsası Təəssüflər olsun ki, Quranda belə tərcümə edilən ayələr var ki, məsələn, düyünləri üfürən qadınların şərrindən. Məsələn, mən bir dinşünas olaraq buna həmişə etiraz eləmişəm. İlk soruşduğum məsələdə bu olub ki, düyünləri o zaman kişilər üfürsə olarmı? Və yaxud da həqiqətən söhbət orada düyünləri üfürməkdən gedir. Və bunu araşdıranda orada Fələq surəsindədir. Fələq surəsində deyir ki, İnşarın nəfəsəti fil uqad deyir. Deyirəm, baxın, adicə özümüz uqad sözü cəm şəkilçisidir. Onun tək şəkilçisi, tək forması əqd deməkdir. Əqd Azərbaycan dilində, hüquqda istifadə olunan bir termindir. Müqavilə deməkdir, saziş deməkdir. Nəfəsət də ora mənfilik qarışdıranların, sazişi pozanların şərrindən yaradana sığınmaqla bağlı olan bir məsələdir. Orada nə düyünlərdən gedir söhbət, nə düyünlərə üfürən qadınlardan. Çünki ərəb dilində də qadın sözünü niyə verirlər ora? Ərəb dilində bir şey cəm olduğu zaman onun qarşısındakı müənnəs olur. Qadın cinsində gəlir. Qadın cinsində gəldiyinə görə onu da qadınlardan əlaqələndiribdilər. Təəssüflər olsun ki, belə bir məna veribdilər. Elşad Mir'in iddiasını özünüz izlədiniz və sonda, yəni videonun sonunda Elşad Mir'i özündən yeni bir qrammatik qayda kəşf etdi. Mən bu qrammatik qaydaya irəlidə toxunacağam inşallah. Yəni heç bir alimin, heç ümumiyyətlə ərəblərin demədiyi və Elşad Mir'in ilk dəfə kəşf elədiyi qrammatik belə deyə qayda olacaq. Buna sonda toxunacağam inşallah. İlk öncə bilmək lazımdır ki, Elşad Mir'in danışdığı ayə Fələq surəsinin deməli 4-cü ayəsidir və burada bir neçə məsələ var. Birincisi, burada ən-nəfəsəti sözünə etiraz eləyir. Deyir ki, Quran-ı Kərimdə bunu deməli düyünlərə üfürən cadugar qadınların şərrindən belə deyək formasında tərcümə eləyiblər və bu tərcümə yanlışdır. Təbii ki, tərcümələri gözdən saldıqdan sonra, tərcümələri səhv çıxartdıqdan sonra ayələrə istədiyi tərcüməni yükləyib öz, belə deyək, kütləsinə təlqin edir. Yəni, heç kim bilməyib bu vaxta qədər, mən gəlmişəm, mən sizə doğru düzgün tərcüməni təqdim eləyəcəm. Bəs nə üçün Quran tərcümələrində, yəni mənaca tərcümələrində burada düyünlərə üfürən cadugar qadınların şərrindən kimi tərcümə edilir? Bu tərcüməçilər, yəni, hamısı bir-birindən mi köçürdüb, yoxsa bu həqiqətən də bu cürdür? İnşallah az sonra Elşad Mir'in iddia elədiyi həmin o iddianın necə belə deyək, çürük olduğunu özünüz də görəcəksiniz. İlk öncə ən-nəfəsəti sözü. Ən-nəfəsəti sözünü araşdırmağa başlasaq, görərik ki, bu söz ilk olaraq Elşad Mir'in də dediyi kimi cəm formasıdır və bu cəm formasına ərəb dilində düzgün və yaxud sağlam qadın cinsi cəmi forması deyilir. Ərəb dilini belə deyək, öyrənənlər bilir ki, ərəb dilində cəm formasının cəmlərin yəni 3 forması var. Birincisi düzgün, yəni sağlam kişi cinsi cəmi. İkincisi düzgün qadın cinsi cəmi. Üçüncüsü isə sınıq cəmlər, yəni qaydasız cəmlərdir. Burada olan ən-nəfəsəti sözü də həmin cəm kateqoriyasına aiddir. Gəlin birlikdə yəni bunu gözümüzün önünə gətirək və o cürdə mən fikirlərimi sizə çatdırım. Gördüyünüz kimi burada ən-nəfəsəti sözü. Bu cəm forması, bu deməli, bu söz cəmdir. Onun tək forması nəffəsətun sözüdür. Nəffəsətun. Yəni, nəffəsətun təkdir. Ən-nəffəsət sözü isə nədir? Cəmdir. Nə üçün bu cəm formasına yəni düzgün və yaxud sağlam qadın cinsi cəmi forması deyirlər? Ərəb dilində qaydadır ki, əgər bir qadın cinsində olan bir söz, məsələn, bu söz qadın cinsindədir. Onun da əlaməti nədir? Qadın cinsində olmağının təmərbutədir. Yəni, bu kimi sözlər əlif və tə ilə bitərsə cəm forması və bu cəmin adı olur düzgün, yaxud sağlam qadın cinsi cəmi. Yəni, ən-nəfəsət cəmdir, nəffəsətun isə nədir? Təkdir. Və bunun kökü isə nəfəsə
belə deyək, feilinə gedib dayanır. Nəfəsə feilinin mənalarından isə üfürmək, tüpürərək üfürmək deməli mənalarını verir. Yəni nəffəsətun və ən-nəffəsət sözləri hardan yaranıb? Yəni nəfəsə sözündən yaranıb. Yəni kökündən yaranıb və yaxud ondan əmələ gəlib nə deməkdir? Yəni əgər siz bu sözlərin tərkibinə baxsanız, orada nun, fə, bir də sə hərflərini görərsiniz. Yəni bu qəsd olunur. Bəs nə üçün ayədə ən-nəffəsəti sözünü qadın, düyünlərə üfürən qadın kimi tərcümə ediblər? Yəni bunun da mənası odur ki, ərəb dilində dediyimiz kimi bu cəm forması düzgün və sağlam qadın cinsi adlandığı üçün tərcüməçilər ona həmin mənanı vermişdilər. İndi mən lüğəti açacağam sizin üçün və orada siz görəcəksiniz ki, həqiqətən də bu ən-nəffəsət sözünün mənaları üfürmək və yaxud tüpürərək üfürmək mənasındadır. Gördüyünüz kimi bu lüğətdir, yəni sözlüydür. Əslində istəsəniz özünüz də girib araşdıra bilərsiniz. Yəni mənim dediyim bu hansı ki söylədiyim fikirlər və yaxud apardığım araşdırma sizin özünüzün də əlinizin çatacağı bir şeydir. İnternetdə girib özünüz araşdıra bilərsiniz. Baxın, burada araşdırdıqda ən-nəffəsət yazırsınız və daha sonra nə çıxır lüğətlərdə? Sözlüklərə baxa bilərsiniz. İstədiyiniz sözlüyü ərəb dilində olanı açıb özünüz təhqiq edə bilərsiniz. Və burada gördüyünüz kimi nun, fə, sə hərflər qeyd olunub. Yəni sözün kökü budur. Daha sonra burada ərəbcə bəzi yazılar var. Fi'lun sulasiyyun lazimun mutaaddin bi hərfin. Ümumi olaraq nə deyir? Feilin təsirini belə deyək burada deyir. Yəni deyir ki, 3 hərfli, yəni feildir. Sulasiyyun, yəni 3 hərfli deməkdir. Lazimun mutaaddin bi hərfin, yəni təsirsizdir və ümumi olaraq hərf-ucar vasitəsilə sözlərə təsir edir. Lakin bu feil həm belə deyək təsirlidir, həm təsirsizdir. Özü təsirli və təsirsiz deyəndə o nəzərdə tutulur ki, yəni birbaşa özü də sözə təsir eləyə bilər, hərf-ucar vasitəsilə təsir eləyə bilər. Və burada gördüyünüz kimi rəqəmlər var və onun mənalarından, nəfəsə feilinin belə deyək mənalarından. Fikir verin, deyir ki, nəfəsəl busaqa min fəmihi. Nəfəsəl busaqa, nəfəsə yəni üfürdü və yaxud atdı, əl-busaqa tüpürcəyi min fəmihi, ağzından. Fikir verin, ramə bihi, sanki onu atdı. Yəni bunu ərəblər necə işlədiblər və ərəblər bunu necə başa düşüblər və Quran-ı Kərimdə hansı mənalarda gəlib, indi biz onu burada belə deyək araşdırırıq. Və ikincidə deyir ki, nəfəsəs-su'banu əs-summə. Əs-su'ban ilandır. Nəfəsə deyir, atdı, əs-su'banu yəni ilan, əs-summə zəhər, yəni ilan zəhəri atdı, yəni tüpürdü mənasındadır. Çünki ilan sancanda sanki zəhəri buraxır, atır və yaxud tüpürür. Yəni burada da qarşısına yazıb ki, ramə bihi. Daha sonra 4-də deyir ki, nəfəsəl qaləmu. Qələm neynədir? Sanki mürəkkəbi atır, yəni tüpürür mənasındadır və qarşısına yazır ki, kətəbə, yəni yazdı. Və başqa mənalarından da nəfəsallahu sabra fil qalbi. Qarşısında yazıb ki, əlqahu. Yəni deyir ki, Allah səbri qəlbə nə elədi? Atdı. Yəni yerləşdirdi və yaxud atdı mənasında. Yəni gördüyünüz kimi burada nəfəsə feilini əksər belə deyək tərcümələrdə və yaxud araşdırmalarda görürük ki, bunun mənası üfürmək və yaxud belə deyək tüpürmək mənasındadır. Deməli bu ümumiyyətlə bunun belə deyək mənalarındandır. Lakin ərəb dilində bir sözün mənasını əgər dəqiq bilmək istəyirsinizsə, onu nə etməlisiniz? Cümlədə işlətməlisiniz. Yəni tək sözü heç vaxt mənasını demək olar ki, çətindir. Onun üçün gərək sizdən soruşsalar, yəni bu sözün mənası nədir? Ümumi məna deyə bilərsiniz, lakin ən yaxşısı cümlədə işlədib daha sonra onun mənasını bəyan etmək daha doğru olandır. Bu nəfəsədir. Yəni siz bu nəfəsə və yaxud nəffəsə o sözləri başqa mənalarda işlədə bilərsiniz. Lakin Quran-ı Kərimdə zikr olunan məna hansı ki o üfürmək və yaxud tüpürərək üfürmək mənasındadır. Bu bizim deməli birinci kəlmənin izahı idi. İndi keçirik digər kəlməyə. İkinci kəlmə burada əl-uqadi sözüdür və gəlin Elşad Mirini bir də izləyək görə Elşad Miri bu haqda da nə deyirdi? Deyə bilmərik. Falçı yanına gedən insanlar da özlərini belə müdafiə edirlər ki, bu cadu Quranda öz əksini tapmış bir şeydir. Xeyr, Quranda cadu yoxdur.
Yəni bu əsası Təəssüflər olsun ki, Quranda belə tərcümə edilən ayələr var ki, məsələn, düyünləri üfürən qadınların şərrindən. Məsələn, mən bir dinşünas olaraq buna həmişə etiraz eləmişəm. İlk soruşduğum məsələ də bu olub ki, düyünləri o zaman kişilər üfürsə olarmı? Və yaxud da həqiqətən söhbət orada düyünlərə üfürməkdən gedir. Və bunu araşdıranda orada Fələq surəsindədir. Fələq surəsində deyir ki, İnşarrın nəffəsəti fil uqad deyir. Deyirəm, baxın, adicə özümüz uqad sözü cəm şəkilçisidir. Onun tək şəkilçisi, tək forması əqd deməkdir. Eşitdiyiniz kimi Elşad Miri burada Əl-Uqati bu sözdən danışır, bu söz haqqında. Deyir ki, bu söz cəm şəkilçisidir. Bəli, bunu düz deyir. Bu söz cəm şəkilçisidir və daha sonra bir xətaya yol verir. Deyir ki, bu söz cəmdədir. Onun təki isə aqd sözüdür. Xeyr, təki aqd sözü deyil, kökü aqd sözüdür. İndi gəlin bunun təkinə baxalım. Gördüyünüz kimi burada həmin ayədə keçən sözü axtarmışıq və burada fikir versəniz, ilk öncə nə deyir? Biz həmin sözün təkini axtarmalıyıq. O sözün təki nədir? Fikir verin, nə deyir? Ayədə keçən uqad, bax bu sözdür, lakin əlifləmli gəlmişdi. Əlifləm də belə deyək, müəllik artiklidir və başqa mənalarda çoxdur. Ən məşhur olan mənalarından müəllik artiklidir. Yəni ayədə olan uqad sözü budur. Fikir verin. Deyir ki, uqda sözünü gətirir, deyir ki, ismun, isimdir. Və daha sonra deyir ki, əl-cəm'u, yəni uqda sözünün, düyün sözünün cəmini gətirir. Fikir verin. Uqdət, ikinci qaf hərfinin üzərində dammı ilə. Daha sonra deyir ki, uqdət, qaf hərfinin üzərində sükunlu və sonda isə gətirir uqad. Deməli, Elşad Mirinin iddia elədiyi kimi ki, həmin bu söz, yəni uqad sözü, deməli, təki, aqd sözüdür, yanlışdır. Yanlışdır, çünki bu sözün kökü aqadə, yəni ayin, qaf, bir də dəl hərflərinin kökündəndir. Yəni, bunun təki Elşad Mirinin iddia elədiyi kimi aqd sözü deyil. İndi gəlin ayəyə qaydağın. Gördüyünüz kimi ayənin tərcüməsində burada düyünlərə üfürən cadugar qadınların şərrindən deyə tərcümə edilir. Bəs nə üçün? Ən-nəffəsətini izah elədik. Dedik ki, ən-nəffəsəti sözü mənasında belə deyək sizlərə çatdırdıq. İndi əl-uqad. Nə üçün burada düyünlər deyə tərcümə edib? Bunu biz bilmək üçün biz başqa bir ayəyə baxmalıyıq. Hansı ayədir? Burada biz Taha surəsinin 27-ci ayəsinə baxırıq. Taha surəsinin 27-ci ayəsinə baxırıq və burada nə görürük biz? Biz görürük ki, əl-uqadi sözü cəmdə Fələq surəsində işlədilib və Taha surəsində hansı ki Musa aleyhissalam Fironun yanına, Allah Azze və Cəllə ona əmr edir ki, get Fironun yanına, o artıq həddini aşıb və Musa Peyğəmbər də bir dua eləyir, belə deyək. Və duada deyir ki, vəhlul uqdətən min lisani yəfqahu qavli. Dilimdəki düyünü aç ki, sözümü anlasınlar. Yəni, Musa aleyhissalamın dilindəki nə düyünü idi, nə üçün belə bir dua elədi, bu başqa bir mövzudur. Biz hal-hazırda Elşad Mirinin elədiyi xətanı düzəldirik buradakı, yəni bu adam bu sözü cəmiyyətə çatdırarkən xətiyə yol verib. Biz indi onu bəyan edirik. Və daha sonra təbii ki, nə üçün Quran-ı Kərimdə, yəni Fələq surəsində bu düyünlərə üfürən qadınlar mənasında tərcümə olunub. Onu da sonda izah eləyəcəyik. Deməli, Fələq surəsində olan əl-uqad sözü nədir? Cəmdir. Onun təki isə uqdətun sözüdür. Yəni, uqdətən, ayədə uqdətən gəlib təhsil yanında. Deməli, burada da bunu düyün mənasında tərcümə edilir. Fikir versəniz, burada təkdə işlədiblər düyünü. Ancaq yuxarıdakı ayədə, Fələq surəsindəki ayədə isə düyünlərə deyə tərcümə ediblər. Bu da doğru bir tərcümədir. Nə üçün? Və Elşad Mirinin özünün sualına qaydırıq və deyir ki, Quran-ı Kərimdə əgər biz bunu düyünlərə üfürən cadugar qadınların, yəni biz burada bu ən-nəffəsəti sözünü qadınlar kimi tərcümə etsək, o halda kişilər düyünlərə üfürə bilərmi? Xeyr, kişilər düyünlərə üfürə bilməz, qadınlar kimi. Nə üçün? Bəs sual çıxır ortaya. Nə üçün Allah Azze və Cəllə Quran-ı Kərimdə qadınları xüsusi olaraq qeyd edib? Bunun cavabı odur ki, bunu hər bir kəs, belə deyək, özü də araşdıra bilər. Cadu işi ilə, fala baxmaq, nə bilim, ağız bağlatdırmaq, belə deyək də, sehrlə məşğul olanların
90-95%, yəni böyük əksəriyyəti qadınlardır. Yəni bu işdə qadınlar məşhur olduqları üçün Allah Azza və Cəllə qadınları bu ayda zikr eləmişdi. İddia elədiyi kimi ki, burada sazişi, müqaviləni pozan qadınlar xeyr. Burada sazişdən və yaxud hər hansı müqavilədən söhbət getmir. Nə üçün? Çünki həmin bu vaxtlarda ümumiyyətlə ərəblərdə o zamanlar qadınlar hansısa müqavilələr bağlamaq, müqavilələri pozmaq, sazişlər, yəni bu kimi şeylərlə məşhur deyildilər və Qurani-Kərimlə məşhur olmayan bir şey haqqında misal gətirməyib. Söhbət bundan gedir. Yəni burada Allah Azza və Cəllənin Qurani-Kərimdə qadınları xüsusi qeyd etməsi qadınların bu əməldə məşhur olmaları ilə əlaqəlidir. Məsələn, siz oğurluq ayəsinə baxsanız, bir də ki, zina ayəsinə baxsanız, oğurluq ayəsində birinci kişilər zikr olunur, zina ayəsində isə birinci qadınlar zikr olunur. Mən sadəcə bir işarələr verim, özünüz də bunu araşdıra bilərsiniz inşallah. Nə üçün? Bunun da səbəbləri var. Yəni burada ayədə düyünlərə üfürən cadugar qadınların şərrindən sözü, yəni tərcüməsi tam olaraq yerindədir və doğrudur. Qrammatik qaydalara da uyğundur. Və burada müqavilə və yaxud saziş pozan qadınlardan söhbət getmir. Düyünlərə üfürən qadınlardan söhbət gedir. Nə üçün düyünlərdir? Uqdətən sözünün cəmi deməli uqad sözüdür. Onun üçün buralarda düyün mənasındadır. Əgər bunu biz saziş kimi tərcümə eləsək və yaxud müqavilə kimi tərcümə eləsək, onda Musa aleyhissalam dilimdəki müqaviləni açmı deyəcəkdi, yoxsa dilimdəki sazişi açmı deyəcəkdi? Xeyr, burada Musa aleyhissalam bir hal üzərində olduğu bəllidir və o dilindəki o dolaşıqlığın, o düyünün aradan qalxmasını istəyir ki, Fironla danışdıqda, yəni Firon onun yanında ümumi olaraq sözlərini daha dəqiq çatdıra bilsin ona. Çünki Fironla Musa aleyhissalam arasında bir saziş yox idi. Bu belə. Deməli, gəldik Elşad Mirinin özündən qrammatik qayda kəşf etməsinə. Mən buradan açıq demək istəyirəm. Əgər Elşad Miri bu qrammatik qaydanı ortaya qoya bilsə, sübut edə bilsə, öz növbəmdə Elşad Mirdən üzr istəyəcəm və ona qarşı hazırladığım videoları hamısını aradan qaldıracağam, yəni siləcəm sosial şəbəkələrdən və Elşad Mirin ən böyük dəstəkçisi olacağam. Mən bunu açıq-açıq buradan deyirəm. Yəni Elşad Miriyə belə deyək, onun tərəfdarları və yaxud ümumi olaraq onu dinləyənlər də zəhmət olmasa ona çatdırsınlar. Gəlin görək hansı qrammatik qayda idi. Əqd Azərbaycan dilində hüquqda istifadə olunan bir termindir. Müqavilə deməkdir. Saziş deməkdir. Nəfəsətdə ora mənfilik qarışdıranların, sazişi pozanların şərrindən yaradana sığınmaqla bağlı olan bir məsələdir. Orada nə düyünlərdən gedir söhbət, nə düyünlərə üfürən qadınlardan. Çünki ərəb dilində qadın sözünü niyə verirlər ora? Ərəb dilində bir şey cəm olduğu zaman onun qarşısındakı müənnəs olur. Qrammatik qaydanı eşitdiniz. Deyir ki, ərəb dilində bir şey cəm olduğu zaman onun qarşısındakı müənnəs olur. Yəni Elşad Mirinin sözləri bax hərfə-hərf bax bu cür. Kim bu qrammatik qaydanı sübut eləsə və yaxud Elşad Mir özü bunu sübut eləsə, mən dediyim sözün üzərindəyəm. Başından deyim ki, belə bir qrammatik qayda hələ ərəb dilində yoxdur, kəşf edilməyib. Kim araşdırmaq istəsə, yəni özünə əziyyət verməsin. Dostlar, bugünkü deməli mövzumuz da bu qədər. İnşallah irəlidə əgər vaxt eləyə bilsək, Elşad Mirinin başqa iddialarına da ətraflı şəkildə cavab verəcək. Əgər sizin də hər hansı bir sualınız olsa, hər hansı bir təklifiniz olsa, bizlərə bildirə bilərsiniz. Bugünlük bu qədər. Esselamu aleykum və rəhmətullahi və bərəkatuhu.